Deməli Çində belə bir şey var, dostlar. Bir vətəndaş iş görmək istəyir. Dövlətə müraciət edir, yəni dövlət deyəndə banka müraciət edir. Biznes plan deyirlər, biznes planını təqdim edir. Bank nümayəndəliyi gedib yerində onun biznesinə baxır və ya da kredit götürəndə başqa şeylərinə baxır ki, nəyə götürür də bunu. Və pulu alır. Əgər vətəndaş Həmin pulu batırarsa bank gəlir yoxlamaya. Yoxlama zamanı müəyyən olunursa ki bu adam bu pulu qəsdən batırmayıb, baxın ha dostlar. Bu gün dünya meydan oxuyan dövlətdən gəlir söhbət. İqtisadi vəziyyətdən bu dəqiqə Ənə xüsusən də Avropanın ticaret dövriyesinin 64 sahibine sahip olan bir dövletten gelir. En azından Amerika'nın. Çin'den gelir. Hemen bank vatandaşa pulu bağışlayır. Dövlet de bu. Dövlettir. Pulu bağışlayır. Şimdi görün bizimki neyliyiz. Bir herbetçi dünyasını dəyişmiş bir herbisinin hayat yoldaşı Nazxanım Abbasova Prezident İlham Aliyev'e müraciət edib. Yenə də Prezident İlham Aliyev'e. Dostlar, yenə də İlham Aliyev'e. O, hərbi xidmət zamanı hayat yoldaşı Abbasov, Məhərrəm Abbasoğlunun səhhətində ciddi problem yarandığını bildirib. Abbasova qeyd edib ki, Məhəmməd Abbas o zaman Müdafiə Nazirliyinin mərkəzi qospitalına müraciət etsə də onu əməliyyat etməyiblər. Həyat yoldaşım ehtiyata buraxılmalı oldu. Fikir verin dostlar. Azərbaycanın ərazi bütövlüyü uğrunda gözünü 40-dan canını verən Azərbaycan hərbiçisindən gəlir söhbət. Təcili əməliyyata ehtiyac yaranmışdı. Qospital onu əməliyyat edəmədi. Çağ olsun, üzləri ağ olsun dırnaq arasında. Maddi imkançılıq səbəbindən kredit götürməli olduq. Bu məqsədlə AzərTürk Bank ASC-yə müraciət edərək kredit götürdü və ilk əməliyyatını etdi hərbiçimiz. Bir neçə ay kredit ödədi. İkinci dəfə əməliyyata ehtiyac yarandı və o yenə də ATB-dən 12.01.2022-ci il tarixində 1063570 nömrəli kredit müqaviləsi üzrə 5000 manat məbləğində növbəti krediti götürdü. Mərhum həyat yoldaşım bir müddət krediti ödədi, lakin səhhətində olan problemlər yaşamağa imkan vermədi. 07.02 2022-ci tarixdə Hayat Yoldaşım vəfat etdi. Dünyasını dəyişdi. Şəhadətinin sözlərinə görə ATB 2023-cü ilin dekabrında iddianı ərzəsi ilə məhkəməyə müraciət etdi. Həyat yoldaşının banka olan 5150 manat məbləğində borcunu və cərimə faizlərini vələsə kimi tələb etdi. Məcəlləmə bankdan pul götürmüşəm ki, bank məndən pul tələb edir. Kreditə həyat yoldaşım götürmüşdü. O da xəstəlikdən dünyasını dəyişib. Qanunla şəxs vəfat edərsə öhdəliyə xitan verilməlidir. Ondan bizə hər hansı daşınır, daşınmaz əmlak, miras qalmayıb. Həyat yoldaşımın hərbi xidmət vaxtı almadığı əşyə əvəzi, fikirlə dostlar, mən bunu oxudum. İnanın Allahım, məə o qədər pis təsir elədi ki. Yaxşıdır, mən hökumətçə də olmamışam. Mən hökumət olsaydım bu bangin necə bağlayardı? Bu bangin rəhbərliyində oturanlar hamısını qvardım içəri. illik Azərbaycanla 50 milyon, 60 milyon, 100 milyonlarla pul qazanan bir bank görür nəyidir? Demal Hayat yoldaşımın hərbi xidmət vaxtı almadığı əşyə əvəzi pul kompensasiyasını almaq üçün bir saylı asaq xidmətinin nəzdində fəaliyyət göstərən notariat kontoru 20.07.2023-cü il tarixində 10 yaşlı qızımın adına qanun üzrə vərəsəli hüququ haqqında şahadatnəmə verdi. Həmin şahadatnəmə əsasında ailəmizə həyat yoldaşımın 1587.97 manat qəpi məbləğində paltar pulu verildi. Bank da bunu görüb dərhal məhkəmədə iddia qaldırdı və məndən həmin borcu tələb elədi. Fikir ver nə? Dostlar, ata ölür, bunun 10 yaşında bir qızı var atasının almadığı paltar puluna görə 1500 manat bu uşağın adına pul ayrılır. Bank dərhal məhkəməyə müraciət edir. Bütün yük mənim üzərindədir. Ana yazır. 10 və 13 yaşlı iki övlad böyüdürəm. Oğlum zob xəstəliyindən əziyyət çəkir. Poliklinikada qeydiyyatdadır. Xəstə anamı da mən baxıram. Banka müraciət etdikdə məhkəmə üzrə departamentin Fabil Zamadov adlı direktoru bildirir ki, yoldaşın şahid olmayıb. Ona görə də krediti ödəməlisiniz. Məlum vəhyət yoldaşım sanatoriyada, kurortda yoxdur da, evdə xəstələnmişdi ki. Xanım yazır. Olduda xidmət zamanı sağlamlığını itirmişdi. Vəfat etmiş həvəsin ailəsinə göstərdikləri münasibətlə bir baxın siz. Deyər ana müraciət edir. Qızına atasından qalan pulu görüb bizim məhkəməyə verirlər. Sizdən xahiş edirəm yoldaşımın adı olan kredit borcunun silinməsində bizə kömək edəyasız. Deyə ana ölkə başçılığına müraciət edir. Budu Azərbaycan banklarının vətəndaşlar üzərindən qazandığı milyonlarla pulun qarşılığı. Milyonlarla pulun qarşılığı dostlar. Hele bu arada Masallı rayonunun Menzil Komunal Təsarifat İstihsalat Birliğinin reisi Məhrəm Əliyevin qanunsuz əməlləri bu arada daxil olmuş müraciət əsasında rayon prokurorluğunda araştırma aparılıb. İki ve Canını Azərbaycanın bütövlüyü uğrunda fəda edilen bir hərbçinin Hayat yoldaşı 5100 manat tapıb banka borcunu ödəyə bilmir. Ölmüş mərhum həyat yoldaşının borcunu. Bank 10 yaşındakı uşaqdan pul tutur, pul istəyir. Məcbur edir ananı ki hansı vasitədən olursa olsun gedib o pulu qazan, gətir onu ver mənə. Hansı ki mən o bankı bir dəhə siri yardımla yer üzündən. O bankın arasını ağlayıb qoyardım. olmasın 5000 manat bir həlbesinin səne olan borcu. Ziyanamı uçasa? Hürriyet axbarı verir ki, araşdırma zəvanı qeyd olunan müəssəsənin, yəni Mənzil Komuna Təsərrüfat İstehsalat Birliyinin 2021-2023 illəri üzrə maliyyə təsərrüfat fəaliyyəti yoxlanılarkən birliyin vəzifəli şəxsləri tərəfindən qanunla nəzərdə tutulandan artıq və əsasız ödənişlərin aparılması yolu ilə dövlət büdcəsinə məxsus ümumilikdə 104 min manatdan artıq pul vəsaitinin mənimsəlməsi və israf edilməsinə əsaslı şübhə ilə məhəmməd edilib. Fancla bağlı rayon prokurorluğunda cinayət mərzəlləsinin 179.3.2, yəni küllü miqdarda mənimsəmə və israf etmə 308.1 vəsəsə səlahiyyətlərinin suvu istifadə etmə maddələri ilə cinayət işi başlanılıb. 2021-2023 ilin çəsində Tək Mənzil Komunal Təsərrüfat İstehsalat Birliyinin rəisi Məhəmməd Əliyev 104 min manat pul mələmsib. Həla bu tam araşdırmadır. Tam mı çıxan puldur, o da bəlli deyil. Çünki bu summanı aşağı göstərmək üçün bəzən görürsən ki, rüşvət verirlər. Necə ki, o günün Müdafiə Nazirliyinin emektaşları mahkemede dedi. Dedi ki, yığdığımız puldan biz hem də de dört defa teftişe gelen, yani biz revizya deyirdik de, teftişe gelen teftişçilere de vermişim. Hiç yok teftişçileri çağırıp mahkemede soruşurlar mı? İşte, kardeş, gelin bu da diyor ki, size pul veripler. Yok, niye veripler? Deyir, ona göre verdim ki, teftişçilere dört defa pulu ki, gözlerini yumsunlar. Biz burada rahat şaşırdı ya. Hem de orada Bizə yazılan cərimə az olsun və yaxud da yenitin az göstərilsin. Budur söhbət bundan gedir. Bu günlər bütün mənzil, mənzil kommunal təsərrüfat istehsala birliklərində bax bayaq baxılam görürsünüz Şəkidən yazırdı. Yazır ki, həm bələdiyyənin sədridir, həm mənzil kommunal təsərrüfat birlikinin rəisidir. Vətəndaşları komxoza götürəndə işə kartlarını da cibinə qoyur. Şəkid eladı, Oğuz da eladı, Naqatalı da eladı, Balakən də eladı. Gəncə də eladı, İmişli də eladı, Beləsuvar də eladı, Lənçan da eladı, lən Hacıhamd də eladı. Və bu gün məsələlə də sübut eləyir ki, vətəndaşlar şikayətlərində haqlıdırlar. Yanılmırlar. Hər kəs həqiqətidir. Sadəcə olaraq təəssüflə qeyd eləmək istəyirəm ki, hüquq mühafizə orqanları bəzi hallarda, bəzə yox, bir çox hallarda, bir çox hallarda bu məsellərə göz yumurlar. Sanki Onların da belə o cinayətə yanaşma metodları var. Məsələn mən ona yazıram ki, falan, falan, falan şeylərə dünənlərim ıı, biz o gün birisi də Ruslan Məmmədov çıxartmışdım mən efirimizə vergidən yayımla bağlı 7 milyon vergiya borcu var. Həm prokurorluğa, həm dövlət təhcizatçı xidmətinə, həm Daxili Təhlükə Nazirliyinə, həm prezident aparatına, həm vergilər nazirinə, həm maliyyə nazirinə hamısına məktub göndərmişəm. Bir dənə Daxili İstihbarat Nazirliyindən dünən məktub gəldi mənə. 15 gündən sonra Dağistan Nazirliyindən məktub gəlir ki, sizin məsələnin araşdırması məsələ ilə bağlı araşdırmanı Nizamiy rayon polis idarəsinə tapşırıq verilibdi. Sizi məlumatlandıracaqlar. Nə prokurorluq buna cavab verir? Nə birbaşa bu iş işə məhsul olan Vergilər Nazirliyi cavab verir? Nə Maliyyə Nazirliyi cavab verir, nə də prokurorluq. Nə də Dövlət Təhlükəsizlik Xidməti heç bir reaksiya vermir. Sanki 7 milyon yığılan bu borc Bu dövlətin borcu deyil. Mənim dedamın borcudur. Vaxtda Və dövlətin vətəndaşı olan borcdur. Ona görə də susunla ki, bir də aman günü dövlət büdcəsindən pul xaşdıyarıq, qardaş. Niyə vermisiniz? Niyə baxmırsınız bu işə?